Mövzu gənclərdir, amma bir yox, bir neçə bacarığı olan istedadlı və uğurlu gənclər. Biz isə bu yolda onları tanıtmaq üçün qətiyyətlə addımlayırıq. Hər vaxtınız xeyir olsun. Bu dəfə öndəsəndə kimi önə çəkəcəyik, onu isə birazdan öyrənəcəksiniz. Bəli, qonağımız Səvinə də gəldiyinə görə verişimizə başlaya bilərik. Necəsin Səvinə? Sağ olun, necəsin Şəfşət xanım? Sağ ol, yaxşıyam. Səvinə, bugün öndəsən verilişində səni tanıyacaq. Bəli. Yavaş-yavaş elə gözə-gözə söhbət eləyə-eləyə söhbətimizə başlayaq. İlk olaraq özünü təqdim elə, Səvinə İsmayılla kimdir? Səvinə İsmayılla, 21 yaşım var. Hazırda işləyirəm Naxçıvan Universitetində marketing mütəxəssisi olaraq. Əlavə olaraq da bir neçə ildir ki, sosial mediada fəaliyyət göstərirəm aktiv şəkildə. Bloger deyə bilərik də? Olar. Bloglar seçirsən əslində? Bəli. YouTube-dan daha çox vlog seçirəm, yemək videoları paylaşıram, əlavə olaraq işarət dili videoları seçirəm səhifələrimdə. Hazırda üç fəaliyyət növü ilə məşğulsan? Maraqlıdır ki, ilk olaraq hansı ilə başlamışsan, yəni məşğul olmasan və hansı daha uğurlu olub səncə? Təxmini 10 ildir ki, jest dilini bilirəm. Hətta inanıram ki, hazırda yaxşı şəkildə bilirəm. Daha doğrusu, mükəmməl desəm də olar. Sertifikatım var bundan da. Hətta kursuna getmişsən? Kursuna əslində getməmişəm, özüm öyrənmişəm. Sadəcə sertifikat almaq üçün onlayn kursa qoşulub, İstanbul İşletmə İnstitutundan sertifikat almışam. Bu jest dilinə maraq hardandır ki, belə sən onu öyrənməyə başlamışsan, hətta ki, çox yaxşı səviyyədə də bilirsən. Qeyd edim ki, ümumiyyətlə, Naxçıvanda düşünürəm ki, az da bu jest dili ilə məşğul olanlar, yəni onu bilənlər, öyrənənlər, öyrənmək istəyənlər hətta. Hətta mən başlayanda demək olar ki, bir-iki nəfər tanıyırdım, vəsə. Yəni, ümumiyyətlə demək olar, yox idi o dərəcədə. Hazırda şükür ki, daha çoxdur. Belə deyim, eşidə bilməyən insanlarla danışa bilmək üçün jest dilini öyrəndim. Yəni, onlarla danışa bilmək istəyirdim. Bir il ərzində öyrəndim bunu. Sonra da davam elədim. Özümü daha çox inkişaf elətdirdim bu baxımdan. Hazırda da yaxşı bilirəm. Bir də marketing mütəxəssisi üzrə çalışırsan. Bu, ümumiyyətlə, sahə ilə aran necədir? Amma ixtisasın fərqlidir. İxtisasım fərqlidir, bəli. Fars dili tərcüməçiliyi idi ixtisasım. Dördüncü kurs başlayanda mən sosial media menedjeri olaraq fəaliyyət göstərməyə başladım. İlk işim Nexstone Holding-də idi. Ondan sonra da Naxçıvan Universitetində marketing mütəxəssisi üzrə fəaliyyət göstərməyə başladım. İndi tamaşaçılar deyəcək ki, biz Səbinəni hansı istiqamətdə tanıyaq? Jest dili olaraq mı, marketing mütəxəssisi olaraq mı, yoxsa fars dili müəllimi olaraq mı? Yəni, hamısı ilə maraqlanıram. Maraq dairən genişdir. Bəli. Davam edək söhbətimizə qaldığımız yerdən. Növbəti sualım belə olacaq ki, marketing mütəxəssisi öz işində nəyi mükəmməl bacarmalıdır? Bazar fəaliyyətini, araşdırmanı, daha çox araşdırmanı, harda nə daha yaxşıdır, bunu yaxşı bilməlidir. Bəs bu sahədə davam elətdirəsən mi? Bəli, bəli, təbii ki. Bəs öz ixtisasın? Öz ixtisasımla ümumiyyətlə davam eləmək istəmirəm. Marketingə yönəldiyim üçün marketinglə də davam edəcəm. Düşünürəm ki, marketing sahəsi də mən də bir ara bu ümumiyyətlə sahəyə maraq salmışdım, nə qədər kitablar oxumuşam. Amma geniş bir sahədir. Çox genişdir. Sən bu sahənin hansı tərəfinə üst tutmaq istəyirsən? İlk olaraq sosial media ilə başladığım üçün sosial media mütəxəssisi olaraq marketingin. Hal-hazırda da SMM kimi fəaliyyət göstərirsən, yoxsa... Adı marketing mütəxəssisi olaraq gedir. Sadəcə SMM olaraq da fəaliyyət göstərirəm. Ayrı-ayrı sahələrdə əslində bunlar. Yaxşı, onda elə bu məqamda hazır sosial platformalardan danışmışkən, ilk səhifəni necə yaratdın, ilk necə vloglar çəkdin, bundan bəhs eləyəsən? Uşaqlıq istəyim idi, elə deyim. Uşaqlıqdan istəyirdim ki, belə YouTube videoları falan seçim. Elə Instagramım da elə başladım əslində. Birinci Instagram hesabı açdım. Orada şəkillərimi paylaşdım, sonra videolara keçdim, yemək videolarına. Eyni zamanda YouTube, TikTok hamısını paylaşımlar eləməyə başladım. Yaxşı, bəs izləyicilərdən necə rəy aldın? Yəni, bu sahədə artıq
sen xanımsansa, düşünürüm ki, bir qədər mənfirəylər də olacaq və yaxud da ki, tənqidi yanaşanlar. Səndə necə oldu, yəni yanaşmalar? İlk başda həm müsbət, həm mənfirəylər alırdım. Yəni, mənfirəyi görəndə özümdə pis olurdum ki, axı, yəni, pis bir videolar paylaşmıram da, bunlar yaxşı videolardır özümə görə, niyə mənfirəylər alıram? Amma daha sonra onları vecimə almamağı öyrəndim. Elə mənfi rəyləri görməzdən gəlirdim. Görməzdən gəldikcə də müsbət rəyləri görüb, daha çox müsbət rəy görməyə başladım. Aha, məsələn, nələr deyirdilər? Bu müsbət rəylərdən bir bəhs eləyəsən. Səvinəni necə görürdülər? Səvinəni təbii görürdülər. Təbii, səmimi. Daha çox şərhlərdə onu yazırlar ki, çox təbiisiz, səmimisiz. Nə qədər izləyicim var YouTube-da, eyni zamanda Instagram-da? İkisində də 21.800. 21.800. Bəli. Yavaş-yavaş qalxıb, hə? Yavaş-yavaş. Bu arada izləyicilərə deyək ki, yəni o nə deyirlər? Yəni əlavə yığma deyil də. Bəli. Real izləyicilərdən, aha, bəli. Çünki mənim çox elə məlumatım, informasiyam yoxdur sosial şəbəkələrlə bağlı. Baxış saylarına, bəyənmələrə də baxsalar, onsuz da real olduğunu görəcəklər. Yəni xüsusən də düşünürəm ki, real olanlar hətta şəhərlər bölümündə də aktiv olurlar. Bəli, şəhərlərdə də. Yaxşı, bəs neçə ildir artıq? Instagramda 3 ildir, YouTube-da 2 ildir. Aha. Belə bir aktivlik. İşarət dili səhifəmdə sadəcə uzun müddətdir. Bu ikinci səhifəmdir bu arada. 7-8 ildir də işarət dili səhifəm var. Bu arada jest dilində səhifəndə nələr paylaşırdın YouTube-da? Hə? Ya Instagram? Instagramda videoları, mahnıları jest dilinə çevirib elə paylaşırdım. Aha. Məsələn, maraqlıdır ki, ən xoşuna gələn mahnını hansıdır ki, ona məsələn jest dilində daha belə həvəslə bütün mahnılar, heç bir mahnını ayırmadığıma görə. Yəni mahnı... o vaxtdan maraq vardı ki, yəni mahnıları elə jest dilində. Bəli, bəli. Ona görə həvəsləndim. İlk mahnıdan başlamadım. Sadəcə eşidə bilməyən insanlarla danışmaq üçün başladım. Daha sonra bunu mahnıya... Niyə də belə bir şeylə bəli. Aha. Mahnıya çevirdim, mahnıları jest dilində çevirməyə başladım. Buna da maraq çox var idi, bundan da davam elədim. Səvnə, bu arada sual verim. Saçların nəmişə bu cür olub? Ümumiyyətlə, videolarında belədir. Uşaqlıqdan belədir. Bəs nə yaxşı belə demirsən, bezməmsən heç olsun? Yox, hətta alışmışam, yəni başqa cür düzləşdirəndə falan fərqli gəlir mənə. Aha. Tez video salına qaytarıram yuyub. Qıvırcıqdır normaldır. Bəli, qıvırcıqdır. Hə, əla. Yaxşı, növbəti sualımı ünvanlayıram sənə. Deməli, yemək videoları da özün dedin ki, paylaşırsan sosial mediada. Necə qarşılanır? Yaxşı qarşılanır. Bu arada yeməkləri, necə yeməkləri məsələn paylaşırsan? Yəni, özün bişirirsən. Bəli, özüm bişirirəm. Həm şiriniyyatlar, həm yeməklər bişirirəm. Bir soxun reseptini də altında yazıram ki, aha, İstəyənlər olsa bişirə bilsin. Demək ki, yemək bişirmə qabiliyyətin artıq var. Bəli. Hazırdır. Özüm xoşluyuram. Yəni, yemək bişirmək çox xoşluyuram. Həvəslən elədiyim bir işdir. Nə qəşək. Normalda, əslində, bəzi insanlardan öyrənmişəm, xanımlardan xüsusilə ki, yemək bişirməyi sevmirlər. Yəni, sən bunu həvəslən eləyirsənsə, amma həvəslən bişirilən yemək həmişə dadlı olur. Bəli. Dadı dızı olur. Bəlkə də ona görə mənim yeməklərimin dadı olur. Artıq bir neçə fəaliyyətindən bəhs elədik. Ən sonda hansı ilə irəliyəsən marketing mütəxəssisi olaraq, amma bu birlərdə qalacaq. Bəli, qalacaq. Əlavə, bir də ki, mən söyləmişdim, şahmatla məşğul olursan. Bəli, məktəb vaxtı, aha, hətta dərəcəm də var idi, yarışlara çıxırdım. Aha, bəs nəyə görə onu təxirə saldın? Sadəcə məktəbdə qaldı. Yaxşı bilirsən. Bəli, başqa çox yaxşı bilirdim. Başqa əlavə nə hobilərin var, maraqların nələrdir? Əlavə, elə ən çox sosial medialarla, media hesablarından maraqlanıram, videolar çəkirəm.
Bəs mütəliyyə ilə ara necədir? Məsələn, kitablar. Təəssüfçi. Amma düşünürəm ki, musiqi ilə yaxşı da, incəsənətlə yaxşı da. Çünki sən musiqiləri jestilini artıq yəni video olaraq paylaşırsan. Normalda mahnıya qulaq asmağı heç xoşlamıram. Hətta demək olar ki, telefonumda mahnı yoxdur. 2-3 mahnı var. Amma o mahnılardan... Bəli, ancaq mahnılardan jestilində videolar seçirəm. Bu arada maraqlı müsahibsən. Verişimizin bu hissəsində isə Səbinə səninlə anket suallarım olacaq. Hazırsan başlayaq. Bir sual, bir cavabdır. Tamam. Həyatdə ən böyük nailiyyətin nədir? Ən böyük nailiyyətim məncə işə başlamaq. Mən bunu işə başlamaq olaraq deyim, çünki heç planımda olmayan bir şey idi. Əla və işlərində uğurlar arzulayıram bu arada. Davam edeyim. Xoşbəxtliyi ilə bağlı nə düşünürsən? Mükəmməl xoşbəxtlik dedikdə nə başa düşürsən? Mükəmməl xoşbəxtlik, məncə insanın özünün özünü xoşbəxt eləməsi. Ən sevdiyin söz? Ən sevdiyim söz. Bir yerlərə gedək. Ola bilər. Ən dərdi varlığın? Ailəm. Ən xarakterik hissiyyətin nədir? Məncə səmimi olmağım. Yaxınlarıma qarşı çox səmimiyəm. Əla. Ən çox nə vaxt xoşbəxt olmuşsan? Nə vaxt və harada? Belə deyim, mən ümumiyyətlə pis olan biri deyiləm. Hər zaman xoşbəxt olmağı bacaran biriyəm. O enerjini aldım. Hər gün deyə bilərəm. Əla və davamlı olsun təbii ki. Çox sağ olun. Ən böyük qorxun nədir? Sevdiklərimi itirmək ola bilər. Başqa bir qorxum yoxdur. Ən böyük peşmanlığın? Klasik bir cavab olacaq, amma peşmanlığım yoxdur. Yaxşı. Hansı bacarıqlara sahib olmaq istəyərdin? Hazırda olan bacarıqlarımdan çox-çox razı olduğum üçün məncə bu qalması daha yaxşıdır. Harada yaşamaq istəyərdin? İstanbul. Nəyə görə İstanbul? Xoşluyuram. Ya İstanbul, ya da Koreya. Koreya. Naxçıvandan təbii ki, razıyam. Burada olduğum üçün də xoşbəxtəm. Amma yaşamaq istəsəm, oralarda yaşamaq istəyərdim. Mən də İstanbulu sevirəm bu arada. Dostlarına ən çox nəyə dəyər verirsən? Səmimiliyinə. Yəni, mən səmimiyəmsə, onlar da səmimi olsun deyirsən. Eynən, eyni mənim kimi olurlar. Əla, bu dövrdə dost tapmaq çətin məsələdir. Bəli. Ona görə də, təbii ki, qarşılıqlı o enerji tutursa, hər zaman o dostluğu qoruyub saxlamaq lazımdır. Davam edeyim o zaman. Hansı hallarda yalan danışırsan? Yalan elə də danışmıram. Yalan danışmağım lazım olacaq bir vəziyyət olmur. Əmin, belə danışsam da ağ yalanlar deyək ona. Yəni, kiçik yalanlar. Yəni, heç bir təsir olmayan, heç bir problem yaratmayan yalanlar deyil. Çox istifadə etdiyin söz və yaxud da ifadə. Gün ərzində o sözü çox istifadə edirsən və yaxud da ifadə də olur. Tamam və ya normal. Tamam, hər şeyə tamam deyən biri olaraq. Yola vermək məqsədli yoxdur. Yox. Tamam. Yaxşı. Özün haqqında bir şey dəyişdirə bilsəydim, bu nə olardı? Dəyişdirməzdim. Hazırda olduğum özümdən çox-çox razı olduğum üçün dəyişdirməzdim. Əslində, bu çox yaxşı ifadədir. Çünki çox insan olur ki, mənfiləri və yaxud da müsbətləri hər hansı birini dəyişmək istəyirin. Sən bunu özünü qəbul eləmirsənsə və bir kompleksin yoxdursa, həqiqətən də təqdir edirəm səni. Çox sağ olun. Həyat fəlsəfənin şüarı nədir? Məsələn, hansı fəlsəfə fikrinlə irəliləyirsən? İnandığın şeyi bacarırsan fikriylə. Yəni, inandığın şeyi bacardığın bir şeydir. Yəni, mənə görə elədir. Nəyə inanıramsa, onu bacaram. Yəni, nəyə inanıramsa, o həyata keçirir. Yəni, mütləq ki, mən də bu arada bu sözün tərəfdarıyam. Hazırda da elədir. İnandığın hər şey gerçəkləşir. Əla, səni nə həyəcanlandıra bilər? Məni birdən olan sürprizlər. Yəni, sevindirə bilər, həyəcanlandıra bilər, təsadüf halda gələn sürprizlər. Sən sürprizlərin nə olmasını istəyərsən, əgər birdən gəlirsən? Yəni, kiçik bir şeylər olar. Əslində, fərq eləmir də nə olur olsun, yəni, həyəcanlandıra bilər. Nə ilə xoşbəxt olursan? Hər şeylə. Yəni, kiçik bir şeydə olsan, mən xoşbəxt olursan. Özün olmasaydın, kim olmaq istəyərdin? İdealın var? Yoxdur, yaxşı ki, özümün. Yaxşı cavablardır bu arada. Ən çox bəyəndiyin pis cəhətin? Bəyəndiyim pis cəhətim.
deyim, biraz fikirləşməliyəm. Aha, düşün. Biraz yoxdur desəm. Şey. Məsələn, o pis cəhətini, o pis xüsusiyyətini bəyənirsən. Yəni, çox da pis olmaya bilər. Əslində, yəni, belə... Aha, deyim. Aha. İnsanlarla əlaqəmi kəsməyim. Biri pis bir şey eləyirsə, bir neçəfə bağışladıqdan sonra, yəni yenə eləməyə davam eləyirsə, ondan tamamilə əlaqəmi kəsirəm. Və sildirəm onu. Elə bir həyatımda yoxmuş kimi davranıram. Neçə gün çəkir? Yəni, neçə günsə çəkmir. Ümumiyyətlə, əlaqəni kəsdikdən sonra bitirir. Əla, alqışlayıram səni. Yəni, yeri gələndə silməyi də bacarmaq lazımdır. Səbinə, artıq demək olar ki, verilişimizin sonuna yaxınlaşmışıq və təbii ki, son olaraq təəssüratlarını öyrənmək istəyirəm. Necə idi söhbətimiz və yaxud da veriliş necə idi? Bu arada ilk dəfəmi hər hansısa bir verilişdə iştirak edirsən? İlk dəfədir bir verilişdə iştirak edirəm sizin sayənizdə. Çox xoş oldu bu arada. Həm söhbətimiz maraqlı oldu, həm sizdən də bir daha da tanış olmuş oldum. Çox təşəkkür edirəm dəvət elədiyiniz üçün. Mən təşəkkür edirəm. Təbii ki, fikirlərin üçün də ayrıca. Artıq sağolaşmaq vaxtıdır. Növbəti həftədə görüşmək ümidiylə mən sizinlə sağolaşıram. Yenidən görüşmək ümidiylə. Salamat qalın. Baxan. Baxan. Hər. Hər. Çəsi. Çəsi. Çox. Çox. Sevirik. Sevirik.